Salam dostlar, bugünkü videonu sizə Charleston şəhərindən çəkirəm. 2 gündür ki Charlestondayam. Açığı bugün video çəkməyə vaxtım oldu. Təsadüfən tutduğum otelin qarşısında belə bir qəşəng mənzərə var. Qarşı tərəfdə də oteldir. Dünən səhər biraz gəzdim, amma video çəkmədim. Bugün çəkim sizə. Çünki Green Card'la bağlı biraz yeniliklər var. Yeniliklər nədən ibarətdir onu deyim yüngülvari. Birincisi, Green Card qeydiyyatı normalda oktyabrın 3-dən, oktyabrın əvvəlindəndir. Orada bəzən dəyişir həftənin gününə görə. Oktyabrın əvvəlindən noyabrın əvvəlinə kimi olub bitməli idi. Amma qeydiyyat açılmayıb hələ. Hələ də açılmayıb. Yəni bu hal-hazırda videonu çəkirəm noyabrın 20-si. 21-i hətta 5-ci gün və bu gün belə Green Card qeydiyyatı açılmıyor. Amma mən bir çox dostum, tanışım yazıb ki, bəs artıq qeydiyyatdan keçmişəm. Bu biraz qəribə gəldi. Yenə də veb-saytə girdim. Elə indicə veb-saytə girdim və veb-sayt açılmır. Veb-saytın açılmama səbəbi ondan ibarətdir ki, çox güman ki, veb-saytda yenilənmə baş verir. Bir dəqiqə, indi yenə bu dəqiqə danışa-danışa sizdən TV proqram. Sayt işləmir. Hal-hazırda baxdım, sayt işləmir. Bu saytın işləməməyinin səbəbi yenə deyirəm, saytda yenilənmə baş verir. Çünki ən böyük yenilənmə o olacaq ki, siz artıq Amerikada Green Card'a qeydiyyatdan keçmək üçün pul ödəməlisiniz, $1. $1, bu bir neçə video bundan əvvəl sizə demişdim. $1 açığı böyük bir mahiyyəti yoxdur, amma gəlmək istəməyən ya da ciddi yanaşmayan, Amerikaya həqiqətən gəlmək istəməyən, yəni baş vuran insanlar, yəni ciddi gəlmək istəyənlər üçün böyük bir şansdır. İkincisi, ona ibarətdir ki, yenə deyirəm, bəzi ölkələrdə $1 böyük puldur və bu ölkələrdəki insanlar gələ bilməyəcək ya da baş vura bilməyəcək. Bundan sonra üçüncüsü, əgər siz yəni Azərbaycanda yaşayırsınızsa, bu Azərbaycanda bir neçə şirkət var idi. Yəni görmüsünüz yəqin ki, sizə zəng eləyir, Green Card'a baş vurursunuzmu, vurmaq istəyirsinizmi deyə soruşur. Əgər vurmaq istəyirsinizsə, yəni baş vuracaqsınızsa sizdən müəyyən bir məbləğdə pul alır və bu pulu da sizə əvvəldən alırdı. Ya da ki, sizə deyirdi ki, siz indi verməyin pulu. Əgər qalib olsanız, bizə səhv eləmirəmsə $2000 ya manatla pul istəyirdi. Yəni əvvəldən verir sizə 50 manat, sonradan 2000 manat istəyirdi. Bunları eləməkləri çətinləşəcək. Çünki yəni heç kim pul vermədiyi halda siz artıq belə deyək, 2000 adam, 3000 adam baş vuracaqsa, bu 2000-3000 manat ya da $2-3000 deməkdir və bu dolları öz cibindən verməlidirlər. Bu ciblərindən verə bilmədikləri üçün də belə deyək, qeydiyyatdan keçə bilməyəcəklər. Kim ki pul verir $50, okey, onu qeydiyyatdan keçəcəklər. Amma kimsə vermirsə, qeydiyyatdan keçə bilməyəcəklər. Onun üçün də artıq bunun kimi şirkətlər aradan çıxacaq. Yəni birbaşa hər kəs araşdıracaq ki, bu Green Card nədir? Girim saytına baxım. Saytından qeydiyyatdan keçməyə başlayacaq. Bu nə qəşəng maşındır belə. Görürsünüz. Volkswagen oxşur. Yəni bu əsas belə deyək də dəyişikliklərdən biridir. Bundan sonra bir neçə dəyişikliklər var. Bu barədə tam olaraq Green Card qeydiyyatı açılandan sonra sizə məlumat verəcəm. Çünki hələ sayt açıq deyil. Dəyişikliklərin necə olacağını bilmirəm. Eşitmişəm, amma tam olaraq necə olacaq onu bilmirəm. Ona görə, yəni bilmirəm deyim, görmək lazımdır bunu ki, nə dəyişikliklərdir, necə effekt eləyəcək sizin qeydiyyatınıza və qalib olarsınızsa. Onun üçün də onu əlavə bir videoda araşdırıb o barədə sizə məlumat verəcəm. Amma bunu demək istəyirəm ki, hələ qeydiyyat açıq deyil. Öz şəxsi məlumatlarınızı bilmədiyiniz şirkətlərlə paylaşmayın. Rəsmi saytı burada aşağıda yazacağım. Siz baxarsınız, yəni rəsmi sayt nədir? dvprogram.state.gov-dur. Yəni bu saytdan başqa bir proqram saytda
sizin qeydiyyatda keçməyiniz %100 məsləhət deyil. Çünki bunlar sizin məlumatlarınızı sata bilərlər ya da ki, yenə deyirəm, əlavə pullar istəyə bilərlər əgər qalib olsanız. Rəsmi sayt bu günə qədər pulsuz idi, amma bundan sonra qeydiyyat açıldıqda pullu olacaq. Yəni mən həmişə videolarda, köhnə kanalımda, o bağlanan kanalımda qeyd eləyirdim ki, Green Card qeydiyyatı tamamilə pulsuzdur. Çünki şirkətlər pul istəyirdi, amma bunu artıq pula çevirdilər, amma $1'dır. $1 olacaq. Bu rəsmi saytın, yəni immiqrasiya ofisinin açıqlamasına görə oktyabrın 16-sından sonra olmalı idi. Hansı ki, qeydiyyat normalda 6-sı başlayır. Olmadı, çünki Amerikan dövləti bağlı idi, recession dedikləri. Recession deyil də shutdown, government shutdown oldu. Bu da nəyə görə olur? Büdcədə kəsir çıxanda. Bu Amerikada, məncə dünyanın başqa bir yerində yoxdur belə bir şey. Amerikada var. Yəni dövlətin büdcəsində işçilərə maaş verə bilmədiyi halda səhər sizə zəng edirlər ki, bəs bugün işə gəlmə maaşını ödəyə bilmirik. Bu artıq 35 gün 40 günə çatdı səhv eləmirəmsə. Bayağı uzun müddətli və Amerikan tarixinin ən uzun müddətli shutdown oldu. Belə, yəni bir çox şeylər baş verir Amerikada. Trump seçiləndən sonra immiqrasiyaya qarşı bir çox ciddi addımlar atır. İllegal immigrantlara qarşı daha doğrusu. Ona görə də biraz burada yəni tam nəsə demək mümkün deyil. Çünki çox bəlirsizliklər var. Amma yenə də kanalda izləməyi davam eləyin. Kanala abunə olmamışsınızsa abunə olun və videonu bəyənin ki, bu kimi videolardan xəbərdarlığınız olsun. YouTube sizə mənim kanalımı önərsin və sizə də yeni paylaşımlar olduqca, yeni dəyişikliklər olduqca sizinlə paylaşım. Çox sağ olun, özünüzə yaxşı baxın.